Aziz dinleyicilerimiz, mübarek Ramazan ayının son günlerinde növbəti bir Ramazanla diriliş programında hoş gördük sizleri. Bugün de programımıza ibretli bir hikayeyle başlayırım. Məclislərin birində gənc adam illər öncə ona dərs demiş müəllimini tanıyır, ona yaxınlaşaraq belə deyir. Salam müəllim, məni xatırladınız, orta məktəbdə mənə dərs demişsiniz. Müəllim gənci başdan ayağa süzdükdən sonra, əlbəttə tanıdım, mən sənə orta məktəbdə ibtidai sinifdə dərs demişəm deyir. Çox məmnun oldum səni illər sonra görməyimə. Neynirsən? Necəsən, nə işlə məşğul olursan? Gənc də, mən də sizin kimi müəllim olmuşam. Müəllimi, çox gözəl, müəllim olmağın sevindirici haldır. Bəs niyə görə müəllim olmaq qərarına gəldin? Gənc sözünə belə davam edir. İllər öncə siz bizə dərs dediyiniz zaman, siz məni ilhamlandırdınız. Sizdən aldığım ilhamla mən də qərar verdim ki, gənclərin yoluna işıq olum, onları həvəsləndirim, onları həyata bağlayım və onlara uğur aşılayım. Bundan sonra qərar verdim ki, mən müəllim olmalıyam. Müəllimi, əlbəttə, çox gözəl bir qərar vermişsən. Ancaq qeyd etdin ki, mən sizi dərs dediyim zaman ilhamlandırmışam müəllim olmağınız üçün. Mən sizi necə ilhamlandıra bilərdim ki? Gənc sözünə belə davam edir. Müəllim, siz bizə dərs dediyiniz zaman bizim sinifimizdə bir oğlana valideynləri gözəl bir saat almışdılar. Mənim valideynlərimin isə o saadı alacaq maddi imkanları yox idi. Ancaq mən də o saadı çox xoşlayır, həmin o saatdan istəyirdim. O saadı o qədər çox istəyirdim ki, böyük tənəffüslərin birində sinif yoldaşımın cibindən onun saadını oğurlamışdım. Tənəffüsdən qayıdanda sinif yoldaşım saadının oğurlandığını dedi sizə. Siz də bütün sinifə saadı kim götürübsə ortaya qoysun, dediniz. Heç kimdən xəbər çıxmadığı zaman siz otağın qapısını arxadan bağlayıb, bütün oğlanların ciblərini yaxşı-yaxşı yoxlayacağam, dediniz. O zaman çox utanmışdım. Həyatımın ən utanc verici zamanı olduğunu düşünürdüm. Mən bütün sinif yoldaşlarımın yanında utanacaq, müəllimlərim və valideynlərim məni yalancı və oğru qəbul edəcəkdilər. Siz bütün oğlanları üzlərini divara tərəf çevirib, gözlərini də əlləri ilə bağlamalarını söylədiniz. Biz hamımız üzümüzü divara çevirib, əllərimizlə gözlərimizi bağladıq və siz başdan başlayaraq bütün oğlanların ciblərini yaxşı-yaxşı yoxlamağa başladınız. Mənim yanıma gəlib çatdığınız zaman əlinizi mənim cibimə saldınız və saadı oradan götürdünüz. Ancaq heç kimə heç nə demədən siz məndən sonrakı oğlanların da ciblərini yoxlamağa başladınız. Bütün uşaqları yoxlayıb bitirdikdən sonra heç kimə heç nə demədən saadı sahibinə qaytardınız. O gündən sonra nə siz mənim sinif yoldaşlarıma, nə müəllimlərimə, nə də valideynlərimə bu haqda bir söz belə demədiniz. Mən o gündən etibarən anladım ki, müəllim sadəcə tələbələrinə bir bilgini öyrədən deyil, eyni zamanda həyatı da öyrədən insandır. Mən o zaman anladım ki, müəllim sadəcə öz tələbələrini cəzalandıran deyil. Etdikləri xətalardan sonra dərs çıxarmağı öyrədə bilən insandır. Mən ondan sonra ilhamlandım və qərara gəldim ki, mən də sizin kimi dəyərli bir insan olum, müəllim olum və öz tələbələrimi, öz şagirdlərimin həyatına işıq tutub onları həyat yoluna bəxş edim. Müəllim bu hekayəni dinlədikdən sonra çox təəccüblə gəncə baxmağa davam edir. Gənc, müəllim, həmin hadisəni xatırlamadınız? Müəllim sözünə belə davam edir. Xatırlamasına xatırladım, əziz balam. Sadəcə o saadın sizin cibinizdən çıxdığını xatırlamadım. Gənc adam təəccüblə soruşur. Müəllim, bu necə ola bilər? Axı siz özünüz əlinizlə o saadı mənim cibimdən çıxardınız. Müəllim sözünə belə davam edir. Doğrudur, əziz balam. O saadı mən çıxartmışam. Ancaq mən bütün şagirdlərin ciblərini yoxlamadan qabaq, onların ciblərini yoxlayarkən mən özüm də gözlərimi yummuşdum. Ona görə də hələ də o saadın kimin cibindən çıxdığını bilmirdim. Bəli, əziz dəyicilərimiz, bir müsəlman başqa birinin eyiblərini bu dünyada örtərsə, Allah-u Teala da
həmin bəndənin qiyamət günündə eyiblərini örtər buyurur Peyğəmbərimiz sallallahu aleyhi ve sellem. Biz də ətrafımızdakı insanların, dostlarımızın, tanışlarımızın eyiblərini üzlərinə vurmaq, eyiblərini başqalarına danışmaq yoluna deyil. Onları örtmək, onları bağışlamaq yoluna əl atmağımız ən fəzilətli əməllərdəndir. Adəm Adəm olmasa, Adəm etməz Adəmi. Adəmə Adəm gərəkdir, Adəm edə Adəmi, deyir şair. Bir insanın başqa birisinə bir öyüd verməsi üçün, onu yaxşı yola çəkə bilməsi üçün, onun özünün də yaxşı yolda olması və ən əsası insan və adam olması əsas şərtlərdən biridir. Gününüz mübarək olsun. Allah bütün tutduğunuz orucları, etdiyiniz ibadətləri öz uca dərgahında qəbul eyləsin. Verilişimiz gözəl bir söhbətlə davam edir. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vessalatu vesselamu ala rasulina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Hürmetli Değer TV izleyicileri, her birinizi hoş gördük. Allah'ın mübarek salam ismi şerifiyle her birinizi salamlayıram. Allah'ın salamı, rahmeti, bereketi her birinizin üzerine olsun. Bugünkü mövzumuz Ramazan ayındaki ibadetlerin ve Ramazan bayramının nece değerlendirmesi hakkında olacaktır. Allah'ın biz kullarına ikram ve ihsanlarının en büyüklerinden birisi de hiç şüphesiz ki mübarek Ramazan-ı Şerif ayı ve onun içerisinde olan ibadetlerdir. Allah Teala lütfü, keremi, ihsanı sayesinde bunları bize bəxş elədi. Ramazan ayı ilahi əfvin tüğyan etdiyi bir ayıydı. İçərisində bir ömrə dəyən Qədir gecəsinin olduğu bir aydı. Həmd olsun bu mübarək ayın feyz və ruhaniyyəti içərisində ibadətlərimizlə, davranışlarımızla, din qardaşlığımızla Rəbbimizin rizasını qazanmağa qeyrət elədik. İnşallah Rəbbimizin qəbul edəcəyini ümid edirik. Bu lütuf ayı üçün Rəbbimizə nə qədər şükür etsək, yenə azdır. Buna görə də əsl məsələ mübarək Ramazan-ı Şərif ayının ömrümüzə tamamilə yayılması və Ramazan ayının içərisində olan ibadətlərin də bir ömür boyu davam etdirilməsidir. Ramazan tərbiyəsi ilə qazandığımız mənəvi qiymətləri ömrümüz boyu davam etdirə bilmək və son halımızın bayram olmasına nail olmağa çalışmağımız ən böyük hədəfimiz olmalıdır. Allahın salih qullarından Mirzə Mazhar Canı Canan rəhmətullahi aleyhi belə buyurur. Ramazan zikirlə, şükürlə oyanıq olaraq keçirilirsə, onun bərəkəti bütün ilə yayılmış olur. Əslində Ramazan ayı ilahi bir məktəbdir və bu məktəbin də dərsləri vardır. Təqva, ixlas, iman məktəbi olan Ramazan-ı Şərif ayın elə bir məktəbdir ki, bu məktəb bizə əxlaqi keyfiyyətlərin nələr olduğunu bildirir. Ramazan məktəbinin ən birinci və ən böyük dərsi Qurani Azimuşşandır. Allahın qullarına hidayət yollarını göstərən Qurani Kərim, xeyirlə şəri bir-birindən fərqləndirən mübarək və müqəddəs kitabımız olan Qurani Azimuşşan. Qurani Kərim haqqında Rəbbimiz Ali İmran surəsində buyurur və ətəsimu bihablillahi cəmi'a, Allahın ipinə sımsıq sarılın. Həyatımızın hər sahəsinin ilahi feyzlə nurlanması, Qurani Kərimin həyatımızın hər sahəsinə tətbiq edilməsi ilə mümkündür. Rəbbimiz yenə Furqan surəsində buyurur, de ki, sizin qulluq, dua və yalvarışınız olmasa,
Rəbbiniz qatında nə qiymətiniz olardı? Demək ki, insan Allaha dua və qulluq etdikcə onun qatında qiyməti artmağa başlayır. Allaha yaxınlaşmağa başlayır. Yenə Allah Taala Bəqara surəsinin 186-cı ayət kərməsində qullarım məni sənə soruşarlarsa onlara söylə ki mən onlara çox yaxınam. Dua etdikdə dualarını qəbul edərəm, qarşılıq verərəm. Elə isə onlar da mənim çağrışıma cavab versinlər, mənə iman etsinlər. Dua Allah Taala'ya qarşı olan səmimiyyətin ifadəsidir. Hazreti Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur, dua ibadətin iliyidir, dua ibadətin özüdür. Dua etmək Allah Taala'ya özünün ehtiyacı olduğunu hiss etdirməkdir və Allah Taala'nın sevdiyi ən böyük ibadətdir dua. Yenə Ramazan ayında tutduğumuz oruçlar bizə mərhəməti və şəfqəti öyrədir. Elə bir mərhəmət ki, bütün varlıqları əhatə edən bir mərhəmət. Ramazan bir rəhmət insanı inşa edir. Mərhəmət və şəfqət abidəsi olan Həzrəti Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Efendimiz bizə mərhəməti həyatının hər sahəsində, hər səhifəsində göstərməkdədir. Allahdan ən uzaq olan insanların mərhəmətsiz insanlar olduğunu bildirməkdədir. Qur'an-ı Kerim Hazreti Peygamber Efendimiz'den bəhs edərkən onun Rauf ve Rahim olduğunu bildirir. Rauf çok şefkətli, Rahim ise çok mərhəmətli olan demektir. Peygamber Efendimiz sallallahu aleyhi ve sellemin mərhəməti o kadar derin idi ki, onun mərhəməti nəinki insanları, heyvanları, bitkiləri, hətta cansız varlıqları belə əhatə etmişdir. Bunun saysız sonsuz misalları vardır Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellemin həyatında. Bundan bir neçəsini sizlərlə bölüşmək, paylaşmaq istəyirəm. Hazreti Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellem qənimət malları gələndə bir sıra sahabelərinə qoyunlar paylamışdı və o qoyunları verərkən sahabelərə belə söyləmişdi. Siz evdə xanımlarınıza tapşırın. Onlar dırnaqlarını kəssinlər ki, bu qoyunları sağarkən onları incitməsinlər və yenə süt sağarkən o sütün hamısını sağmasınlar. Onların balalarına da bir pay saxlasınlar deyə tənbih etmişdir. Yenə Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellem bir ağacı silkələyərək heyvanına o ağacın yarpaqlarını verən bir sahabesini görmüşdü. Və o sahabəni tənbih edərək demişdi ki, olmaz mı ki, sən bu ağacı diri silkələməyəsən, incitməyəsən, onun yarpaqlarını aşağı əyərək əllərini də qopardı o heyvanına verəsən. Yenə Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellem birində qarışqa yuvasının yandırılmasını görmüşdü və çox bundan ötürü üzülmüşdü. Kim yandırdı demişdi. Yandırmaq hissi yalnız Allah'a məxsusdur demişdi. Yəni Peyğəmbər Efendimiz sallallahu aleyhi ve sellemin həyatına baxdığımızda bunun çox misallarını göstərə bilərik. Yenə bir misalla bu bölümü tamamlamış olaq. Hazreti Peygamber Efendimiz sallallahu aleyhi ve sellem Mekke'ni fethetmeye giderken yolda bir köpeğin ordunun güzergahı üzerinde olduğunu, ordunun keçtiği yol üzerinde olduğunu görmüş ve köpeğin yanında balaca balalarının olduğunu görmüştü. Sahabelerinden Süraka adlı birisini çağırmış ve o köpeğin yanına keşişçi koymuştu. Ve ona tapşırmıştı ki, arkadan gelen ordu buradan semti değişerek kessinler ki bu heyvanı incitmesinler. Tesevvür edin, 12 minlik bir ordu bir heyvana merhamet etmekten ötürü
yeri gelende yerini değiştirmiştir. Hazreti Peygamber Efendimiz sallallahu aleyhi ve sellem, Allah merhametli olanlara merhametiyle reftar eder. Eleyse siz yer üzerindekilere karşı merhametli olun ki semadakiler de sizin hakkınızda hayır yazsınlar. Siz merhamet etmezseniz size de merhamet edilmez buyurmuştur. Affedici olmak Allah Teala'ya yakınlığın bir numunesidir. Çünkü en büyük affeden varlık Allah'tır. Allah'ın bir adı da Afuv'dur. Yani çok affedendir. Allah Teala Kur'an-ı Kerim'de günahta heddi aşan kullarıma söyle, benim rahmetimden ümitlerini kesmesinler buyurur. Çünkü benim rahmetim onların günahlarından daha büyüktür. Hazreti Peygamber Efendimiz sallallahu aleyhi ve sellem Mekke'ye zefer galebe çalarak geldiğinde bütün Mekke ahalisi ona karşı düşmançılık çekenler, ona zulüm edenler, onun evini talayanlar, onun yakınlarının her birini öldürenler vardı onların arasında. Hazreti Peygamber Efendimiz sallallahu aleyhi ve sellem o günü onların hamısını bağışlamış ve çoğunun da İslamiyetle şereflenmesine sebep olmuştur. Yine Hazreti Ebubekir Efendimiz'den de bir ef numunesini sizlerle paylaşmak isteyirem. Hazreti Ebubekir Efendimiz'in kızı Hazreti Peygamber Efendimiz sallallahu aleyhi ve sellem'in yoldaşı, müminlerin analarından olan Hazreti Ayşe anamıza iftira atılmıştı. Bildiğiniz ifk hadisesi olmuştu. Ve bu iftira atanların içerisinde en büyüklerinden birisi de Hazreti Ebubekir Efendimizin maaş verdiği, ona yardım ettiği, köme ettiği adamlardan birisi Mistah adlı birisiydi. Bu hadiseden sonra Hazreti Ebubekir Efendimiz Mistah'a karşı olan yardımını kesir. Mistah'ın ailesi hardasa acından ölecek bir şekilde gelir. Allah Teala ayet kerime indirir. Allah'ın sizi bağışlamasını istemirsiniz mi diye Allah buyurur. Hazreti Ebubekir Efendimiz o zaman derhal Mistah'a olan yardımını göndererek elbette Allah Teala'nın bizi bağışlamasını isteyerek demişti. Yani en güzel ef numunesini göstermiştir. Ramazan zamanda tecelli eden büyük bir lütüftür. Kalplerin yuyulduğu, kulluğun lezzetinin idrak edildiği aydır. Nefsin arzularının bir tarafa edebilme için fırsattır. Ruhumuzun seviye kazandığı bir aydır. Bir Allah dostu Ramazan geldi, artık maddi gıdalardan el çek. Ruhani gıdalara yönel ve unutma ki cennete yüksek ruhlar layık olacaktır. Ramazan-ı Şerif seherleri uyanık bir könülle ihya edebilmek ayıdır. Sabah vakları günün en değerli ve en bereketli vaktlarıdır. Hadis-i şerifte bu vaklar hakkında Allah Teala'nın rahmetinin yer üzerine indiği ve Allah Teala'nın böyle buyurulduğu bildirilir. Yoktur mu derdi olup derman isteyen? Yoktur mu borcu olup eda isteyen? Yoktur mu hasta olup şifa isteyen? Yoktur mu onu isteyen, bunu isteyen diye Allah'ın nidası, Allah'tan gelen nida ta sabah vakti açılana kadar, güneş doğana kadar devam etmektedir. Ramazan-ı Şerif ayında da Rabbimiz o vaklarda bizi ayağa kaldırarak istiğfar etmeyimize imkan yaradır. Ramazan mektebi bize kalbimizi saflaştırma ve nefsimizi tezkiye etmek, yani temizlemek yönünü de gösterir. Yuksuzluk, açlık ve yorgunluk olur Ramazan'da. Mükafatı ise büyüktür. Cennet olacaktır. Bir hadis-i şerifte
belə buyurulmuşdur. Əgər ümmətim Ramazanın nə olduğunu haqqıyla idrak edə bilsəydi, bütün ömürlərinin Ramazan olmaqlarını istəyərlərdi. Ramazan məktəbinin bir dərsi də təqvalı olmaqdır. Ruhani istedadlarımızı inkişaf etdirməkdir. Nəfsani arzularımızı bir tərəfə etməkdir. Allahı görürmüş kimi yaşamaqdır. Təqva ilə ruhun üfqünün önünün açılmasıdır. Ramazanın bir gözəlliyi də Ramazan ayında infak etmək, yəni Allahın verdiyi nimətləri Allahın qulları ilə paylaşmaqdır. Rəbbimiz Ramazan ayında bunu bizə öyrədərək bir ömrə yayılmasını murad etməkdə, istəməkdədir. Ayət kəlmədə sevdiklərinizdən Allah yolunda vermədikcə birrə, yəni xeyrin kamil, kamal nöqtəsinə çata bilməzsiniz buyurulur. Yenə Ramazan-ı Şərifin bir dərsi də diyaryanlıq dərsidir. Yəni, dərtli insanların, sıxıntılı insanların kədərlərini onlarla paylaşmaqdır. Allahın salih qullarından, vəli qullarından biri olan böyük Allah dostu Əbu'l-Həsən Haraqani Həzrətləri belə buyurur. Hər sabah hər insanın yerindən qalxanda bir duyğusu, bir düşüncəsi, bir dərdi, bir sıxıntısı vardır. Bu, Əbu'l-Həsənin ümmət-i Muhammədin dərdi qəlbini o qədər məşğul etmişdir ki, artıq özünə heç bir yer qalmamışdır. Xorasandan Şama qədər olan ərazidə bir müsəlmanın ayağına tikan batıbsa, o tikan Əbu'l-Həsənin ayağına batıb. Bir müsəlmana daş dəyibsə, o daş Əbu'l-Həsənə dəyib. Bir müsəlmanın dərdi varsa, o dərd mənim dərdimdir, demişdir. Əslində, bu böyük şuur insanı haqqın qatına çatdıran bir şuurdur, böyük bir nimətdir. Yenə Allah dostlarından böyük mütəfəkkir Sədi Şirazi rəhmətullah belə buyurmuşdur. Allahın dostları kimsənin alver etmədiyi dükanlardan alver edərlər. Yəni, məcazi mənada deyir bunu. Yəni, Allahın dostları kimsənin axtarmadığı, kimsənin soruşmadığı, kimsənin ziyarət eləmədiyi insanları itirərlər, axtararlar. Ramazan-ı Şərif ayının mühüm dərslərindən birisi də Qədir gecənin, gecəsinin timsalında gecələri dəyərləndirməkdir. Bundan ötürü böyüklər zərb-i məsalda hər gecəni qədir bil buyurmuşlar. Çünki hər gecədə Allahın duaları qəbul etdiyi bir an, bir saat vardır. İrfan məktəbi olan Ramazanın son dərsi isə heç şübhəsiz ki, bayramdır. Bayram imtahanını da gözəl keçirə bilmək üçün onu qəflət və rəhafətə qapılmadan oyanıq bir könüllə, təkbirlə, təhlillə, duala, zikirlə, şükürlə, gecələrini ibadətlə ihya etmək və gətirdiyi ictimai məsuliyyətləri yerinə yetirmək hər bir müsəlmanın borcudur. Bayram yanıq ürəklərə cənnət sərinliyi verən ilahi məclisdir. Və yenə bayram bəzilərinin ərköyünlük edərək yaşadığı israf dolu tətil və əyləncə kimi şəxsi xoşbəxtlik günləri deyildir. Əksinə, qohumluq əlaqələrini gücləndirmək, keçmişlərimizin ruhlarını xeyirlə yada sala bilmək, incişlikləri aradan qaldırmaq, küsürləri barışdırmaq kimi bir çox ictimai ibadətlərin yerinə yetirildiyi ortaq bir sevinç günüdür, bayram günü. Bayram sevincinə layiq olmaq üçün bu sevinci cəmiyyətdə də yaranmasına vəsil ola bilmək, kədərli və hüzunlu insanların könüllərini fərəhləndirmək bizim borcumuzdur. Çünki möminlər fərdi rahatlıq və mənfəət düşüncələrindən sıyrılmadıqca, yəni nəfslərini aşıb ictimailəşmədikcə kəmala çatmış sayılmazlar. Kamil mömin
yalnız öz evini aydınlatan bir kandil değildir. Bütün yer üzerinde karanlıkları aydınlatan, dünyası kara olanların başını cömertçe okşayan, ruhları üşümüş garipleri müşfik, şefkatli elleriyle isiden, insanlığın fazilet semasında parıldayan biri olmalıdır. Hakiki bayram, bayram ettirilen ve sevindirilen kırık ve dertli könüllerdir. Musa aleyhisselam Allah Teala ile danışmasında bir defa Rabbimize soruşmuştu. Ya Rabbi, ben seni harda axtarım? Allah Teala Celle Celaluhu Musa aleyhisselama belə cevap vermişti. Ey Musa, beni kalbi kırıkların yanında axtar. Xülasa, Ramazan ayının bu güzel töhfelerinin ömrümüze yayılması ve vefatımızın da hakiki bir bayram olması en büyük hedefimiz olmalıdır. Rabbimiz gafilleri oyandıracak, kimsesizleri sevindirecek, hakiki bayramın ruhaniyetine cümlemizi layık etsin. Dünyadaki her günümüzü Ramazan-ı Şerif'in feyiz ve ruhaniyeti içerisinde yaşamağı nesip eylesin. Ahiret yurdunu bizlere ebedi bir bayram sevinci etsin. Gelecek Ramazanlarda tekrar görüşmek temennisiyle sizin her birinizi Allah Teala'ya emanet edirik. Bayramınız mübarek olsun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا أيها الذين آمنوا قوا أنفسكم وأهليكم نارا وقودها الناس والحجارة عليها ملائكة غلاظ شداد لا يعصون الله ما أمرهم ويفعلون ما يؤمرون يا أيها الذين كفروا لا تعتذروا اليوم إنما تجزون ما كنتم تعملون يا أيها الذين آمنوا توبوا إلى الله توبة نصوحا عسى ربكم أن يكفر عنكم
عَلَيْكُمْ سَيِّئَاتِكُمْ وَيُدْخِلَكُمْ جَنَّاتٍ تَجْرِي مِنْ تَحْتِهَا الْأَنْهَارُ يَوْمَ لَا يُخْزِي اللَّهُ النبي والذين آمنوا معه نورهم يسعى بين أيديهم وبأيمانهم يقولون ربنا أتمم لنا نورنا واغفر لنا إنك على كل شيء قدير صدق الله العظيم. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله أشهد أن محمدا رسول الله حي على الصلاة حي على الفلاح حي على الفلاح الله أكبر الله لا إله إلا الله
Amin. Allahümme Rabb hâzihi d-da'veti t-tâmmeh ve s-salâti l-qâimeh âti Muhammeden il-vesîlete vel-fadîlete ve-d-derecete-r-rafî'ah وَابْعَثْهُ مَقَامًا مَحْمُودًا الَّذِي وَعَدْتَهُ إِنَّكَ لَا تُخْلِفُ الْمِيعَادَ اللَّهُمَّ لَكَ صُمْنَا وَبِكَ آمَنَّا وَعَلَيْكَ تَوَكَّلْنَا وَعَلَى رِزْقِكَ أَفْطَرْنَا Ey Allah'ım, senin rızan için oruç tuttuk. Sana güvendik, sana sığındık ve senin verdiğin halal nimetlerle iftarımızı açırıq. Kabul et ya Rabbel Alemin. Hak bir gönül verdi bana, ha demeden hayran olur. Hak bir gönül verdi bana, ha demeden hayran olur. Bir dem gelir şadan olur, bir dem gelir giryan olur. Bir dem sana sınkış gibi şol zemheri olmuş gibi, bir dem beşaretten doğar, hoş bağ ile bostan olur. Bir dem girer kibir evine, Firavun ile Haman olur. Bir dem döner Cebrail ile, rahmet saçar her mah ile. Bir dem girer kibir evine, Firavun ile Haman olur. Bir dem döner Cebrail ile, rahmet saçar her mah ile. Bir dem gelir cümrah olur, miskin Yunus hayran olur.